Salam dəyərli izləyicilər. Bildiyiniz kimi Azərbaycan çempionu Qarabağ futbol klubu tarixində 3-cü dəfə Çempionlar Liqasının play-off mərhələsinə vəsiqə qazanıb. Əgər bu mərhələdə 2 oyunun nəticəsinə görə qalib gəlsək, yeni formatda keçirilən Çempionlar Liqasının liqa mərhələsinə vəsiqə qazanacaq. Bəs Qarabağ Dinamo Zaqrəbi məğlub edə bilərmi? Rəqibin üstün və zəif tərəfləri nədir? Rəqibi necə məğlub etmək olar? Liqa mərhələsinə yüksəlmək şanslarımız nə qədərdir? Bildiyiniz kimi bu ildən etibarən 32 komandanın iştirakı ilə 8 qrupdan təşkil olunan qrup mərhələsi 36 komandanın iştirakı ilə İsveçsə sistemi adlanan liqa mərhələsi ilə əvəz olunur. Yeni format haqqında ayrıca video təqdim etmişik. Bu videonu izlədikdən sonra həmin videonu da izləyib ətraflı məlumat əldə edə bilərsiniz. Bu mövzuda güncəl bilgilərlə zəngin yeni video təqdim edəcəyik. Kanala abunə olun, bildirişləri açıq tutun ki, bütün videolarımızı və canlı yayınlarımızı rahatlıqla izləyə biləsiniz. Suallarınızı, eləcə də fikirlərinizi şərhlər bölümündə yazın, bir-birinizlə şərhlər bölümündə müzakirələr aparın. Çəkdiyimiz zəhmətin qarşılığında videonu bəyənərək bizə dəstəyinizi bildirə bilərsiniz. Öncədən təşəkkürlər. Mən isə mövzuya keçid almazdan öncə hər videomuzda olduğu kimi ənnəvi sual rubrikamızı təqdim edim. Bugünün sualı belədir. Avropa Liqasının qrup mərhələsinə vəsiqə qazanan ilk Azərbaycan klubu hansıdır? Doğru bildiyiniz cavabı şərhlər bölümündə yazın. Bu arada ötən verilişdə verdiyimiz suala təəssüf ki, əksər izləyicilərimiz səhv cavab vermişdi. Sual belə idi. Milli komandamızın düşərgəsində ən çox avtoqolla yadda qalan futbolçu hansıdır? Əksər izləyicilərimiz cavab olaraq Tərlan Əhmədov qeyd ediblər. Lakin doğru cavab Rəşad Sadıqovdur. Əvvəlcə onu deyim ki, Tərlan Əhmədov milli komanda, Azərbaycan çempionatı və müxtəlif klublarda çıxdığı Avrokubok oyunlarında cəmi bir dəfə öz komandasını məyus edib. Bu da 2002-ci ilə təsadüf edir. Avropa çempionatı 2024-ün seçmə mərhələsi çərçivəsində Azərbaycan-İtaliya maçında Tərlan Əhmədov 32-ci dəqiqədə avtoqolla hesabı açıb. Rəşad Sadıqov isə 4 dəfə milli komandanın qapıçısını məyus edib. Beləliklə, doğru cavab Rəşad Sadıqovdur. Doğru cavab verənləri təbrik edirəm. Bugün verdiyimiz sualın cavabını isə mütləq hər biriniz cavablandırın. Ümid edirəm ki, bu dəfə doğru cavab verən daha çox olacaq. Siz cavabları şərhlər bölümündə yazın. Mən isə Qarabağın və rəqibi Dinamo Zaqrəbin potensial start heyətini müqayisə edib, zədəli və cəzalı durumda olan futbolçuları da nəzərə almaqla klubumuzun liqa mərhələsinə necə yüksələ biləcəyindən və şanslarından söhbət açım. Dəyərli izləyicilər, məlumatlara keçməzdən öncə hər birinizdən olduqca vacib xahişim var. Ekranda gördüyünüz Miray balamızın vəziyyəti ağırdır. Təcili əməliyyat olunmalıdır. Allah rızası üçün yardım edin. Heç bir yaxşılıq əvəzsiz qalmaz. Etdiyiniz yaxşılıq inşallah 1000 qatı ilə qarşınıza çıxar. Aşağıda gördüyünüz bank hesablarına gücünüz çatan qədər, səxavətiniz yol verən qədər yardım edin. İnşallah körpə balamızın müalicəsi var, sadəcə vəsait çatışmır. İnşallah bu körpə balanın xəstəliyin cəngindən xilas olması üçün əlimizdən gələni əsirgəməyək, dəstək olaq və xilas edək. Öncədən hər birinizə təşəkkür edirəm. Ümid edirəm ki, bu dar günümüzdə bizi tək qoymayacaqsınız, yardım edəcəksiniz, dəstək olacaqsınız. Allah sizi də çətinliyə salmasın, heç kimi çarəsiz qoymasın inşallah. Allah sizdən razı olsun. İndi isə məlumatlara keçid alım. İlk öncə potensial start heyətlərə diqqət yetirək. Qarabağ son iştirak ərizəsində cüzi dəyişiklik edib. Ən azı 4 ay yaşıl meydanlara qayıtmayacağı dəqiqləşən Şəhrüddin Məhəmmədəliyevin əvəzinə yeni transferi olunan Porşalı qapıçı Matias Kohalski iştirak ərizəsinə salınıb. Marko Veşoviç və Marko Yankoviç Lugores ilə cavab maçında zədələndikləri üçün Zagreb təmsilçisi ilə hər iki oyunu buraxacaqlar. Amma buna baxmayaraq hər iki futbolçunun adı iştirak ərizəsinə salınıb. Əslində Qurban Qurbanovun başqa yolu da yoxdur. Onsuz da əlində vur-tut 26 futbolçudan 4-ü zədəlidir. 22 sağlam futbolçu onun xidmətindədir ki, onların da bəziləri Avropada Qarabağa fayda verəcək futbolçular deyil. Uzun sözün qısası, onsuz da kəsat heyətlə rəqib qarşısına çıxan Qarabağ, Marko Yankoviç və Marko Veşoviç də zədəli olmasına baxmayaraq siyahıya əlavə edib ki, heç olmasa kağız üzərində sayımız normal görünsün. 34-35 futbolçudan 22 ən yaxşısını seçib qarşımıza çıxardacaq Dinamo Zagreb ilə başa-baş heyətə malik olduğumuzu göstərməyə çalışırıq. Necə dəyərlər? Buna da şükür. Amma bu kimi rəqiblərlə mübarizədə geniş heyətin olması vacibdir. Komanda yorulanda meydana daxil olub komandanı gücləndirə biləcək futbolçular gərəkdir. Məsələn, Ludogorets ilə ilk oyunda uduzmağımızın əsas səbəbi bu idi. Meydana daxil olub əvəzlədiyi futbolçudan daha yaxşı performans göstərəcək ehtiyat qüvvə yox idi. Yorulmuş Juninho, Benzia və Zubiri kim əvəzləsin? Keita?
Maraqlı sualdır. Qarabağ futbol klubu mütləq bir neçə futbolçu transfer etməli idi. Nə isə bu ayrı proqramın mövzusudur. Qayıdaq mövzumuza. Qarabağın meydana bu start heyətlə çıxacağı gözlənilir. Qapıda 97 nömrəli qapıcı Fabian Buntis. Fikrimcə yeni qapıcı Mateusz Kocharski əsas qapıcı kimi transfer olunsa da, komandaya uyğunlaşmadan ilk oyundaca start heyətdə yer alması inandırıcı deyil. Siz də öz fikirlərinizi yazın. Qarabağ Dinamo Zagreb ilə qarşılaşmalarda hansı qapıcıya şans verməlidir? Fabian Buntis yoxsa Mateusz Kocharski. Marko Vešović zədəli olduğu üçün müdafiənin sağında Mateusz Silva çıxış edəcək. Elə bu səbəbdən Tural Bayramov da ehtiyatda qalacaq. Çünki Tural həm sağ, həm də sol cinahda çıxış edə bilir deyə Qurban Qurbanov onu ehtiyat qüvvə kimi saxlayacaq. Oyunun gedişatında sol və ya sağ cinahı gücləndirmək üçün istifadə edəcək. Sol cinahda ilk 11-likdə 44 nömrəli Elvin Cəfərquliyev şans alacaq. Müdafiənin mərkəzində Bəhlul Mustafazadə və Kevin Medinanın şans alması ehtimalı yüksəkdir. Cüzi ehtimal var ki, Kevin Medina Bədavi Hüseynov ilə əvəz olunsun. Dayaq yarım müdafiə xəttində Marko Yankovicin yoxluğunda Julio Ramo ilə yanaşı Patrick Andrade start heyətdə yer alacağı gözlənilir. Oyunun gedişində Alexey Isayev, Richard Almeydanda az da olsa meydanda görə bilər. Uzun meyli yarım müdafiənin mərkəzində Yasin Benziyanın, sağda Leandro Andrade'nin, solda Abdullah Zubirin start heyətdə yer alacağına şübhə etmirəm. Nəriman və Keita oyunun gedişatında son dəqiqələrdə şans ala bilər. Hücumun sivri ucunda təbii ki Olove Jinuni olacaq. Ehtiyac olduğu halda Reydon Cica sonradan meydana daxil ola bilər. Bax bu Qarabağın ehtimal olunan start 11-liyidir. Rəqibin potensial start 11-liyi isə belədir. Qapını 33 nömrəli Ivan Nevistis qoruyacaq. O Nevistis 2 ilə yaxın il ki Qarabağın transfer hədəfində idi. İndi bu qapçının Qarabağ ilə qarşılaşmalara daha motivasiyalı çıxması üçün səbəb var. Müdafiədə 13 nömrə altında Belçikalı Semi Emmame, 18 nömrəli Fransalı futbolçu Pierre Gabriel, 22 nömrəli Şimali Makedoniyalı Stefan Ristovski, 28 nömrəli Fransız futbolçu Kevin Teufel Katrin yer alacaq. Gördüyünüz kimi Dinamo Zagreb'in yetiştirdiği yüzlərlə futbolçulardan birinə də müdafiədə şans verilməyib. Müdafiə xətti legionerlərdən təşkil olunub. Mərkəz müdafiəçiləri kifayət qədər yaşlı futbolçulardır. Elə Dinamo Zagreb'in ən zəif yeri də müdafiə xəttidir. Mərkəzdə tez-tez boşluqlar verirlər. Sadəcə bu boşluqlardan maksimum yararlanmaq lazımdır. Bir çox hallarda hücuma dəstək verən müdafiəçilər rəqibin əks hücumu zamanı vaxtında mövqeylərinə qayıda bilmirlər. Qarabağ Dinamonu bu zəif nöqtəsindən vura bilər. Dayaq yarım müdafiəçilər 20 yaşlı Bosniya və Hersegovinalı futbolçu Peyer Susic və 33 yaşlı yerli futbolçu Josip Mişicdir. Ehtiyatda oturacağı ehtimal etdiyimiz digər dayaq yarım müdafiəçilər də kifayət qədər yaşlı futbolçulardır. Bu baxımdan Qarabağın rəqib dayaq yarım müdafiəsi və müdafiə xəttini tez yoracağını, istəyinə bu istiqamətdə çatacağını ehtimal edirəm. Müqayisə üçün deyim ki, zədələr və heyətin kasadlığı səbəbindən Qarabağın müdafiə və yarım müdafiə xətti də ən azı rəqibinki qədər problemlidir. Hücuma meyli yarım müdafiənin mərkəzində Zagreb təmsilçisinin ən bahalı futbolçusu 10 nömrəli 20 yaşlı futbolçu Martin Baturinin çıxış edəcəyini gözləsək də, görünür Yakirovic bu futbolçusuz da Qarabağ sədrini keçəcəyinə inandığı üçün onu iştirak ərizəsinə salmayıb. Hər halda bu futbolçunun Çempionlar Liqasında növbəti mərhələlərdə və Xorvatiya Çempionatında daha çox lazımlı olacağını düşünür. Bu mövqey daha təcrübəli futbolçuya 20 nömrəli Marko Piazza tapşırılacaq. Sol cinahda 11 nömrəli Albaniyalı futbolçu Arbet Hoxha, sağ cinahda 17 nömrəli futbolçu Dario Špikić çıxış edəcək. Hücumun sivri ucunda 9 nömrəli futbolçu Bruno Petković öz fərasətini göstərməyə çalışacaq. Hücum potensialını müqayisə etsək, hər iki komanda hücum xəttində qənaətbəxş təsir bağışlayır. Burada rəqibin yeganə üstünlüyü ehtiyatda olan futbolçulardır ki, onlar heç də start heyətdə yer alan futbolçulardan geri qalmır. Qarabağda isə sonradan oyuna daxil olub oyunun taleyini dəyişəcək futbolçular demək olar ki, yoxdur. Yəni heyətdəki kasadlıq bu cütün taleyini təsir edə bilər. Dinamo Zagrebdə Qarabağ kimi topu itirən kimi dərhal pressing edib topu geri qaytarmağa çalışır. Topu özündə çox saxlayan komandadır. Oyunlarda orta top saxlama göstəricisi 72%-dir. Rəqibi topsuz saxlamaqla zərərsizləşdirməyə çalışırlar. Qarabağ Dinamonu yalnız mərkəzdən ara ötürmələri və sürətli əks hücuma çıxmaqla ram edə bilər. Rəqib Logoris deyil, daha güclü rəqibdir. Bu bir mənalıdır.
Ludogorets haqqında verilişdə son 10 ildə ən zəif təsir bağışlayan Ludogorets olduğunu nəzərinizə çatdırmışdı. Əslində Dinamo'da da düşüş yaşandı bir müddət, amma Yakirovic'in gəlişi ilə komanda sürətli dirçəldi və ölkə çempionluğunu, ölkə kubokunu və ölkə super kubokunu qazandı. Bu mövsüm çempionata ard-arda 3 böyük hesablı qələbə ilə başlayıblar. Elə Qarabağ da Azərbaycan Premier Liqasında pis təsir bağışlamayıb. Avropada da nəticələr əladır. Qısası rəqibimiz dişimizə görədir. İlk dəfə yeni formatda təşkil olunan Çempionlar Liqasının final mərhələsinə vəsiqə qazanmaq şansımız var. Bunun üçün isə Ludogorets'dən daha güclü komandaya, Dinamo'ya qalib gəlməliyik. Əsl rəqibi böyütmək fikrim yoxdur, amma rəqibi küçümsəməklə Qarabağda kiçik uğur qazanmış kimi göstərmək olmaz. Qarabağ Dinamo Zagrebi keçsə, bu çox böyük uğur olacaq. Bəs Qarabağ bu ayın 20-si və 28-sində keçiriləcək qarşılaşmalarda Dinamo Zagrebi məğlub edib bunu bacaracaq mı? Bu suala cavab olaraq siz də fikirlərinizi yazın. Eyni zamanda şərhlər bölümündə suallarınızı da yaza bilərsiniz. Dəyərli dostlar, bəzən bütün şərhləri oxumaq imkanım olmur. Ona görə də rica edirəm bir-birinizin suallarını cavablandırın. Bilmədiyinizi soruşun, cavabını bildiyiniz sualları cavablandırın və beləliklə hamımız bərabər məlumatlanmış olaq. Öncədən hər birinizə təşəkkür edirəm. Ekranda Dinamo Zagreb haqqında videomuzu görürsünüz. Mütləq üzərinə vurun, izləyin. Növbəti videomuz isə Çempionlar Liqasının yeni formatı haqqında olacaq. Abunə olub bildirişlərə açsanız o videonu da izləyə biləcəksiniz. Bu arada avqustun 29-u Liqa mərhələsinin püşkatması da canlı yayımlanacaq. Qarabağın növbəti rəqibləri bəlli olacaq. Bizi izləmədə qalsanız püşkatmanı da canlı yayımda izləyə biləcəksiniz. Belə, bugünlük bu qədər. Növbəti videoda görüşərik. Hələlik.